sahib olmaq hüququ var. Azərbaycanda alimentin məbləği artırılır. Məsələ Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsi ilə İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında müzakirəyə çıxarılıb. Bildirilib ki, gələn ilin yanvarından alimentin minimum məbləği 235 manatdan 246 manata qaldırılacaq. Gələn il minimum əmək haqqı və pensiya, sosial ödənişlərə artımlar, ümumilikdə pensiyaların indeksləşdirilməsi həyata keçiriləcək. Bu sosial islahat paketi 3 milyona qədər insanı əhatə edəcək. Milli Məclisin Əmək və Sosial Siyasət və İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin birgə iclası zamanı bu məsələlərə diqqət çəkildi. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirdi ki, əmək pensiyalarının orta məbləğinin 531 manata çatdırılması prognozlaşdırılır. Ümumilikdə dövlət büdcəsində gələn il sosial xərclərə 16,9 milyard manat vəsait ayrılıb. Növbəti il işə düzəltməklə bağlı da hədəflər yüksəkdir. Dövlət Məşğulluq Agentliyi tərəfindən məşğulluq tədbirləri ilə əhatə olunacaq şəxslərin sayı 2025-ci ildə təqribən 400 min nəfər müəyyən edilmişdir. Bu da cari ildən 100 min nəfər çoxdur. Ayrı-ayrı komponentlər üzrə baxsaq, işə düzəltmə üzrə qeyd edeyim ki, növbəti ildə bizim işə düzəltmə hədəfimiz 130 min nəfərdir. Cari ilin 10 ayında artıq toplanmış vakansiyalar çərçivəsində 61 min aktiv vakansiya formalaşdıra bilmişik və düşünürük ki, növbəti ildə 130 min nəfərin işə düzəltməsi hədəfinə nail ola biləcəyik. 18-24-cü illərdə isə ümumilikdə 624 min nəfər Dövlət Məşğulluq Agentliyi tərəfindən işlə təmin olunmuşdur. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyevin sözlərinə görə, Dövlət Sosial Müdafiə Fondunun gələn ilə proqnozlaşdırılan ümumi xərclərinin 96%-dən çoxunu əhaliyə ödənişlər təşkil edəcək. Bu ödənişlər üzrə xərclərin 7 milyard 210 milyon manatı əmək pensiyalarının, 198,4 milyon manatı isə məcburi dövlət sosial sığorta haqları hesabına verilən müavinətlərin payına düşür. Əhaliyə ödənişlərin 2025-ci il üçün nəzərdə tutulmuş proqnozu 2024-cü ilin təsdiqlənmiş proqnozundan 102,4 milyon manat və yaxud 10,5% çoxdur. Əmək pensiyalarının orta aylıq məbləğinin 2024-cü ildə 494 manat təşkil edəcəyi gözlənilir. 2025-ci ildə isə 535 manat olacağı proqnozlaşdırılır. Növbəti ildə yaşa görə pensiyanın orta aylıq məbləğinin cari ildəki 527 manatdan 44 manat artaraq 571 manata yüksəlməsi proqnozlaşdırılır. İclasda 2025-ci il üçün Dövlət Sosial Müdafiə Fondunun, İşsizlik Sığorta Fondunun büdcə layihələri və büdcə zərfinə daxil olan digər sənədlər də müzakirə olundu. Müzakirələrin sonunda iclasda təqdim edilən 5 qanun layihəsinin hər biri birinci oxunuşda Milli Məclisin plenar iclasında tövsiyə edildi. Tamaşaçılar, nəzərə çatdırım ki, əgər süjetdə qaranlıq qalan hansısa bir məqamlar varsa da, biz bunu studiyada canlı müzakirədə irəliyən dəqiqələrdə davam etdirəcəyik. İrəliyən dəqiqələrdə daha hansı məsələlərdən xəbəriniz olacaq, anonslardan biləcəksiniz.